Kəlbəcərin müdafiəsi dövlət səviyyəsində qurulmadı. Pərakəndə döyüşlər gedirdi. Ağır texnika yox idi. Və bunun səbəbindən də biz davam gətirə bilmədik. Kəlbəcər işğal olundu. Mühasirədə o baxırdı ki, yoldaşım elə durmuşmuş. Baxırdı ki, bu tutduqları, ermənilər tutduqları qız gəlinin qoyunu qoltuğun gəzir, nə bilim, dişini çəkir, filan eləyir. O vaxtı yoldaş özüm suya atmışdı. Qalmışdı çayında suya atıb özüm hərək eləmişdi. Belə bulaq var, belə baxdım ki, hamısını gördüğümü də tankın altına qoy. Tikət tikət doğru yutur. Ürəyini çıxartmışdılar. İsfəndiyarı da ən pis vəziyyətlərə salmışdılar. Rayət olunu kimi Səməndər Ziyəddinin qulağını kəsmişdilər, nə bilmək. Ən eybəcər vəziyyətlərə salmışdılar. Musa kətdən gəlirmiş ki, qaça da ermənilər qabağına keçib, belə atıflar it qüsd eləyib, tayadın od verib, tayada yandırıblar. Bibim var idi, 60 yaşında. Babamın Quranını aldı başına ki, bu erməni ki, da Allah taala qoymaz ki, bu Qurandan keçməyə nəsə eləyə. Onu orada yandırıb, beləcə külünü qoymuşdular. Yığdıq maşına uşaqları da. Yola saldıq ki, siz gedin, biz də daldan gələcəyik. Deməsən ki, o vaxtı da tunel bağlıymış. Gələndə tuneldə 3 oğlum, bir qızım, o 15 nəfər də qohum övladımız. Kamaz maşından tutub apardılar, ondan bəri də o yerdə olmadı, getməyəm, deməyəm. Heç bir xəbər çıxmadı. Dayı küç erməni tutub kağıdan çıxardır. Kağıdan çıxartdığı vaxtı o elə həm erməniləri güllələyəndə bacımdır orada o gülləyət düş oldu. Və ermənilər tez o qalan çox idi, erməni çox gəlmişdi. Tez o güllə atılan səmtə yönəldilər, oranaq rüzgət elədilər, qardaşımı da öldürdülər, atam da öldü orada. O biri qardaşıma da güllə dəydi.